Daha bir zəlzələ xəbəri Qazaxstandan gəldi. Ölkə ərazisində 5.4 bal gücündə zəlzələ baş verir. Bu barədə Qazaxstan Fövqəladə Hallar Nazirliyinin seismoloji eksperimental ekspedisiyası bildirib. Məlumata görə yeraltı təkanlar xüsusilə Çimkənddə, Qazaxstanın cənubunda respublika əhəmiyyətli şəhər hiss olunub. Xatırladaq ki, bu gün səhər Türkiyə və Suriyada güclü zəlzələ baş verib. Türkiyədəki zəlzələ Naxtıvan və Lənkəranda da hiss edilib.